Real Texnikin fırçalarına baxın qızlar. Ən məşhur fırçalardır. Qəşəngdir, düzdür. Superdir. Bir də bu fırçalara baxın. Bu da qəşəngdir, düzdür. Yəni baxın, görün, heç olmasa hərf səhvi tuta bilirsiniz. Yox. Deyəcəksiniz barkod eynidir. Bu məhsulların biri fake'dir, biri originaldır. Əgər sizin təcrübəniz varsa belə, heç siz bu söhbəti tuta bilməzsiniz. Halbuki bir çox yerlərdə, bir çox mağazalarda sizi aldadırlar. Originalın qiyməti 85 manatdır. Fake'in qiyməti 24 manatdır. Gəlin mən kameranı çevirim, göstərim. Barkodunu göstərirəm hər iki məhsulun. Biri fake, biri orijinal. Belə də göstərim. Burada siz heç bir fərq tuta bilməzsiniz. İkisinin də hər şey eynidir uşaqlar. Hər şey eynidir. Əgər siz ilk dəfə alırsınızsa, yəni siz heç tuta bilməzsiniz söhbəti də. Yəni rahat sizə ucuz məhsulu 20-24 manatlıq məhsulu 85 manatdan sata bilərlər. Yəni alış-veriş edərkən güvəndiyiniz yerdən alış-veriş edin. 80-90-100% endirimlərə qaçmayın. Çünki orada bir əmma var. Mütləq ki, məsələyə adekvat yanaşın. Fakt, poddelka var. Fakt ayıra bilirsiniz, ayıra bilmirsiniz. Təcrübəniz yoxdursa, ilk dəfə, bir dəfə özünüzə kosmetika almaq istəyirsinizsə, belə bir halla rastlaşmağınız rahatdır. Yəni çox böyük ehtimal var ki, belə bir halla rastlaşacaqsınız.